Ləziz adlı gənc iştirakçı Elnur bəy. Seçimlərdə çətinlik olacaq. Həyat yoldaşı Aynur xanım. Nə olsun ki, qaynanam təcrübəlidir. Və anası Flora xanım. Ola bilməz ki, oğul anasının yeməyini bəyənməsin. Pomidor yumurtaya belə soğanı kim doğrayıb qatır? Ana evində necə öyrənib elədir? Quymağın üstündə kreslo xisəbdirlər axı. Aha. Bu götürdü, duzu tökdü üstünə. Bəlkə də səhv olmuşam, amma mənim yaşıma çatıbsa. İstəmirəm mən olan vaxtı bətbəxt olsun. Bəyən bir də nifrət eləyirəm elə gəlinə. Görəsən Elnur bəy anasının və həyat yoldaşının yeməyini ayırt edə biləcəyimi?